Azərbaycan və Ermənistan sərhədində delimitasiya prosesi başa çatdıqdan sonra ərazilər sərhədçilər tərəfindən mühafizə olunacaq. Bunu Ermənistanın ictimai televiziyasına müsahibəsində bu ölkə parlamentinin müdafiə və təhlükəsizlik məsələləri üzrə daimi komissiyasının sədri Andranik Köçəryan deyib. O həmçinin qeyd edib ki, proses bütün sərhəd boyunca davam edəcək. İndi biz sülhə gedirik. Fikrimcə, azərbaycanlılar bilirlər ki, bizim davamlı sülhə nail olmaq şansını əldən verməyə haqqımız yoxdur. Ərazilər minalardan təmizlənir. İş mübahisəli ərazilərə çatanda danışıqlar başlayacaq ki, sərhədlər düzgün çəkilsin və tərəflər onlara məxsus əraziləri qəbul etsin. Amma biz hansı ərazinin bizə, hansı ərazinin Azərbaycana məxsus olduğu haqda fikir bildirmirik. Bunun üçün çoxlu hüquqi sənədlər və xəritələr var.